Karen Şahnazarov, Qarabağ Azərbaycandır. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Sülh sazişinin imzalanması həm Ermənistan, həm də Azərbaycan üçün çox əhəmiyyətli bir addım olacaq. Axaraz xəbər verir ki, bu fikirləri erməni əsilli rusiyalı rejissor Karen Şahnazarov Rusiya mətbuatına müsahibəsində səsləndirib. Mən dəfələrlə demişəm ki, nəinki sülh sazişinin, həm də iki ölkə arasında bütün əlaqələrin iqtisadi, mədəni və ümumiyyətlə dostluq əlaqələrinin qurulmasının tərəfdarıyam. Ermənistan və Azərbaycan iki kiçik respublikadır, əlbəttə onlara mehriban qonşuluq münasibətləri gərəkdir. Mənə elə gəlir ki, son nəticədə hər şey buna doğru gedir deyə o qeyd edib. Rejissorun sözlərinə görə Ermənistan tərəfi etiraf etməlidir ki, Qarabağ Azərbaycanın bir hissəsidir. Bunu dərk etməsə heç nə alınmayacaq. Vəziyyətin incəliyi ondan ibarətdir ki, Ermənistan faktik olaraq heç vaxt rəsmi səviyyədə bu faktı inkar etməyib. Paşinyan bu yaxınlarda hətta az qala açıq şəkildə bildirib ki, Qarabağ heç zaman ermənilərin olmayıb. Rusiya da inkar etmir ki, Qarabağ Azərbaycanın bir hissəsidir. De facto nə varsa deyuri təsdiq edilməlidir. Ermənilərə bununla barışmaq lazımdır deyə Şahnazarov vurğulayıb. Pakistandakı siyasi böhran dərinləşir xanın qərarı ləğv edildi. Vəzifəsindən azad edilməsi üçün etimadsızlıq təklifi verilən Pakistan baş naziri İmran Xan erkən seçkilərə çağırış etmiş prezident Arif Əlvi isə parlamenti buraxmışdı. Telegraf.com xəbər verir ki, bundan sonra Pakistan Konstitusiya Məhkəməsi parlamentin Xana qarşı etimadsızlıq səs verməsini rədd etdiyinə dair qərarı ləğv edib və parlamentin yenidən qurulmasına və şənbə günü parlamentdə sözü gedən etimadsızlıq səs verməsinin keçirilməsinə qərar verib. Məhkəmə yekdilliklə qərarı qəbul edib. Məhkəmədən verilən açıqlamada baş nazirin 03.04.2022-ci il tarixdə parlamentin buraxılması ilə bağlı prezidentə təqdim etdiyi tövsiyənin konstitusiyaya zidd olduğu və hüquqi qüvvəyə malik olmadığı bildirilib və heç bir halda parlamentin buraxıla bilməyəcəyi bildirilib. Pakistan Müsəlman Liqası Nəvaz lideri Şahbaz Şərif hökmdən sonra verdiyi açıqlamada məhkəmənin xalqın gözləntilərini doğrultduğunu deyib. Pakistan Xalq Partiyasının həmsədri Bilaval Putto Zərdari Konstitusiya Məhkəməsinin qərarının demokratiya və konstitusiyanın qələbəsi olduğunu söyləyib. Məhkəmənin qərarından sonra müxalifət partiyalarının tərəfdarları bir çox şəhərlərdə küçələrə çıxaraq bunu atəşfəşanlıqla qeyd ediblər. Aprelin sonu Moskvada Əliyev-Paşinyan görüşü keçirilə bilər. Xəbər verildiyi kimi, aprelin 6-sında Brüsseldə Azərbaycan Prezidenti İlham Əliyev, Avropa Birliyi Şurasının sədri Şarl Mişel və Ermənistanın başnaziri Nikol Paşinyan arasında üçtərəfli görüş keçirilib. Alpaz xəbər verir ki, həmin görüşdə iki məsələ razılaşdırılıb. Həmin razılaşmaya əsasən Azərbaycan və Ermənistan aprelin sonuna kimi sərhədlərin delimitasiya və demarkasiya prosesinə başlaması üçün komissiyalar yaratmalı və hər iki ölkənin xarici işlər nazirlikləri sülh sazişinin hazırlanması üçün prosesə start verməlidirlər. Bugün məlum olub ki, Ermənistanın baş naziri Nikol Paşinyan aprelin sonlarında Moskvaya səfər edəcək. Həmin səfərin 10 aprelə təyin edilməsi barədə öncədən xəbər olsa da Brüssel görüşü səbəbindən proses ayın sonuna keçirilib. Erməni mediası Brüsseldə tərəflər arasında hər hansı sənədin imzalanmadığını yazıblar. Lakin onlar prosesin artıq Rusiyaya keçdiyini də qeyd ediblər. Top artıq Rusiyadadır. Məlum olduğu kimi, aprelin sonunda Nikol Paşinyan Rusiyaya işgüzar səfərə gedəcək və Rusiya prezidenti Vladimir Putinin iştirakı ilə orada İlham Əliyev ilə daha bir görüşün baş tutacağı istisna edilmiş. Raparak nəşr iddia edir ki, Rusiyada aprelin sonunda yeni sənədin imzalanması mümkündür. Həmin sənəd Ermənistanın xeyrinə və ya ziyanına olacaq bəlli deyil. Hər şey Rusiyanın Ukraynadakı vəziyyətinin aslı olacaq. Xatırladaq ki, Azərbaycan tərəfi belə bir görüşün olub-olmadığı barədə hər hansı bir məlumat yaymayıb. Ermənilər Xankəndidəki separatçıların əski parçasını təhqir etdi. Brüssel görüşündən sonra Ermənistanda hakimiyyətə qarşı etirazlar genişlənir. Erməni millətçilər başnazir Nikol Paşinyanın Qarabağ Azərbaycanın ərazisi olaraq tanımağa hazırlaşdığını iddia edirlər. Publikas xəbər verir ki, aparılan kampaniya çərçivəsində Ermənistanın müxtəlif yerlərində qaldırılan Qarabağdakı separatçı terrorçuların qondarma bayrağı ermənilərin özləri tərəfindən cırılıb. Erməni ekspert Narek Samsonyan bildirir ki, Revandakı Fransa meydanında qaldırılan separatçıların əski parçası Sasna Sırır qruplaşmasının üzvləri tərəfindən ləkələnərək təhriq olunub. Karatchenko, Paşinyan Brüsseldə hər şeyi başa düşdü. Göründüyü kimi Ermənistan tərəfi danışıqlarda yenə də öz gündəliyini irəli sürə bilməyib. Mən Qarabağın statusu və İrəvanın son həftələrdə Azərbaycanla sülh sazişinin imzalanması ilə bağlı diqqət mərkəzində saxladığı məsələləri nəzərdə tuturam. Qarabağ Azərbaycandır, bu məsələyə başqa cür baxıla bilməz, baxılmayacaq və Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əhalisi əvvəllər ölkə prezidentinin də qeyd etdiyi kimi digər vətəndaşların bütün hüquqları ilə təmin oluna bilər.
Axaraz xəbər verir ki, bu fikirləri tanınmış Rusiyalı hərbi ekspert İqor Karovçenko deyib. Bəli, əlbəttə ki, Paşinyan bu mövzunu müxtəlif danışıqlar formatı vasitəsilə irəli sürməyə çalışıb. Ermənistanın baş naziri dəfələrlə Qərb dövlətləri ilə təmaslarda bu kartı oynamağa cəhd edib, amma uğursuz olub. Yekun bəyanatda sülh sazişi üzrə danışıqların ATƏT-in Minsk qrupunun həmsədrliyi çərçivəsində aparılmalı olduğu barədə heç bir söz yoxdur. Rəsmi Bakı dəfələrlə qeyd edib ki, Qarabağ münaqişəsi bitib, ona görə də Minsk qrupu artıq bununla məşğul ola bilməz. Rusiyada aparılan danışıqlar Azərbaycan diplomatiyasının gücünü bir daha göstərdi. Bugün gördüyümüz kimi Moskvanın bütün diqqəti Ukraynadakı hərbi xüsusi əməliyyata yönəlib, lakin Rusiya Ermənistan-Azərbaycan danışıqlarının nəbzində barmağını saxlayıb. Ona görə də Brüsseldəki son görüş fonunda Rusiyanın hansı yola danışıqlar prosesindən yayındığını və Avropa Birliyinin Azərbaycanla Ermənistan arasında nəhayət sülhün bərqərar olması təşəbbüsünü onun əlindən aldığını söyləmək olmaz. Hər halda belə görüşlər vacibdir, qarşıdan yeni reallıq gəlir. Paşinyan isə başa düşməlidir ki, qonşu dövlətlərlə münasibətlərin normallaşması Ermənistana hansı konkret imkanlarla xarici aləmə çıxmaq şansı verir, o bildirib. Erməni müxalifət, biz Qarabağı itirmişik. Ermənistanın siyasi nomenklaturası Azərbaycan prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında Brüsseldə dünənki danışıqları müzakirə etməkdə və Qarabağı itirmişik iddiası ilə özlərinə yer tapmamaqda davam edirlər. Bu barədə erməni kivləri məlumat verib. Ermənistan Respublika Partiyasının sədr müavini Armen Aşotyan Brüssel görüşünü şərh edərkən, Avropa Şurası Prezidentinin görüşün yekunlarına dair bəyanatında artsaxın statusu onun gələcəyi haqqında bir kəlmə də olmamasına narazılığını bildirib. Aşotyan qeyd edir ki, ATƏT-in Minsk qrupunun həmsədrləri barədə bir kəlmə də deyilməyib. Bunun əvəzində Xarici İşlər Nazirliklərinə sülh müqaviləsi hazırlamağı tapşırılıb. Əvəzində aprelin sonuna dək birgə sərhəd komissiyasının yaradılması öhdəliyi ortaya qoyulub. Respublikaçı qoşunların geri çəkilməsinə də öz narazılığını ifadə edib. Politoloq Edgar Elbakyan isə öz növbəsində Brüsseldə keçirilən görüşü erməni milli maraqlarının siyasi qəlbin himayəsi altında bir daha basdırılması haqda adlandırıb. Onun sözlərinə görə AY prezidentinin bəyanatında artsaxın statusu haqqında heç nə deyilmir. ATƏT-in Minsk qrupunun adının çəkilməməsi Minsk qrupunun faktiki olaraq ləğvindən xəbər verir. Elbakyan hesab edir ki, qoşunların güzgü üsulu ilə çıxarılmasının təsbit edilməsinə gəlincə, bu yeni Ermənistan ərazilərinin təslim edilməsi deməkdir. Başqa bir hüquq müdafiəçisi Avetik İşxanyan öz Facebook səhifəsində yazıb, onun acınacaqlı görkəmi bizim üçün alçaldıcıdır. Rusiya şam yeməyinin fotosuna baxıb utanıb ölürəm. Dodaqlarında diplomatik yarı təbəssümlə AY prezidenti Charles Michel Ermənistanın baş naziri adlandırılan şəxsi alçaldıcı nəzərlərlə baxır deyə İşxanyan qeyd edib. O, İlham Əliyevin inamlı Paşinyanın isə yazıq görkəmindən bəhs edib. Azərbaycan prezidentinin üzündə inam və təbəssüm var. Bizim qəhrəmanımız isə kresloda tutqun məzlum dilənçi görkəmində oturub və bu subyekt Ermənistanı təmsil edir. Onun yazıq görünüşü hamımızı utandırır. Əminəm ki, Ermənistanın tarixində belə savadsız yazıq lider olmayıb. Təbii ki, bütün xalqlarda belə yazıq insanlar var, amma ola bilməz ki, onlar nəinki hakimiyyətə gəlsinlər, hətta öz vətənlərini düşmənə təslim edərək hakimiyyətdə qalıb ölkəyə rəhbərlik etməyə davam etsinlər. Hamımız üçün rəzalət deyə İşxanyan yekunlaşdırıb.